Kəlbəcə Laçın avtomobil yolunun və yol üzərində tunellərin inşası uğurla davam etdirilir. Avtomobil yolları Dövlət Agentliyindən verilən məlumata görə hazırda yol boyu tikintisi nəzərdə tutulmuş 12 avtomobil tunelindən 5-inin tikintisi işləri həyata keçirilir. Kəlbəcər Laçın yolunda ilk tunel 187 metr uzunluğundadır. Kəlbəcər və Laçın rayonlarını birləşdirən bu avtomobil yolu 1, 2 və 3-cü texniki dərəcələrinə uyğun olaraq inşa edilir. Kəlbəcər-Laçın avtomobil yolu başlanğıcını Kəlbəcər rayonunun Qamışlı kəndindən götürməklə işğaldan azad edilmiş Laçın rayon ərazisindən keçir. Yeni yol sözü gedən rayonların bir çox yaşayış məntəqələri ilə yanaşı rayon mərkəzinə və yenici inşasına başlanılmış Laçın hava limanına qədər rahat gediş-gəlişi təmin edəcək. Qeyd olunan tunellərdə giriş və çıxış olmaqla hər iki istiqamətdə qazma, partlatma və qırıcı üsulları ilə tunelin qaya quruntulardan ibarət hissələrin kənarlaşdırılması işləri davam etdirilir. Layihədə nəzərdə tutulan digər tunellərdə isə işlərə mərhələlərlə başlanılması nəzərdə tutulur. T3 tuneli 9,2 metr, T4 tuneli 853,7 metr, T8 tuneli 230 metr, T9 tuneli 700 metr, T10 tuneli 200 metr, T11 tuneli isə 320 metr və T12 tuneli 370 metr uzunluğunda olmaqla tikintisi nəzərdə tutulub.